Salam kanalımın əziz izləyiciləri. Bugün fevral ayının 25-idir və mən havanın gözəl olmasından istifadə edib yenə də gözəl təbiətin qoynunda gəzməyə gəlmişəm. Yəqin ki, daşın üstündə olan yazını gördünüz. Mən indi Kil deyil kəndinə doğru addımlayıram. Gözlüyüm maşın keçsin və bu Kil deyil gözəl Şimalı Yorkshire da İngiltərənin Şimalı Yorkshire vilayətində yerləşən Kildale kəndinin içindən keçib təbiətin qoynunda gəzməyə gedəcəm və gördüyüm gözəllikləri, rast gəldiyim maraqlı şeyləri çalışacağam ki, sizinlə paylaşım. Ümumiyyətlə bu Kildale kəndi olduqca balaca bir kənddir və bu kənddən çox da aralı olmayan bir yerdə Kildale şəlaləsi də vardır. Görürsünüz, ətrafda atlar da var. At öz işini görür. Hə, onu da deyim ki, Kil deyil kəndi. Great Eyton kəndindən və Stokesley qəsəbəsindən elə də uzaqlı deyil. Mən Stokesley qəsəbəsi ilə və Great Eyton kəndi barəsində öz kanalımda video paylaşmışam. Ancaq mütləq yayda Great Eyton kəndinə gedib oranın bəzi tarixi yerlərini sizinlə də tanış etmək istərdim. Sadəcə indi bu kəndin içində gəzəcəm və istərdim ki, sizlər də İngilis kəndləri barəsində az da olsa İzləmə az da olsa İngiliz kəndləri barəsində sizlərə məlumat verəm və kəndlər necə olur, əsl İngiliz kəndlərində evlər necə olur. Həqiqətən də bu ətrafda olduqca gözəl evlər var və onu da deyim ki, mən ola bilsin ki, əvvəlki videolarımda demişəm, bu cür kəndlərdə ev almaq hər İngilisin işi deyil. Təbii ki, hamı istərdi ki, kənddə yaşasın, gözəl evlərdə yaşasın. Ancaq burada hamı yüksək maaş almır. Və onu da deyim ki, əgər sən İngiltərədə kənddə yaşayırsansa, onda o deməkdir sənin başqalarına baxanda pulun var. Və bu pulun maddi cəhətdən imkanın yaxşıdır. Və bu pulun sayəsində sən bu cür gözəl təbiətin qoynunda gözəl evlərdə yaşaya bilərsən. Onu deyim ki, bu evlərin çoxu təzə deyil. Bunlar bəlkə də 100 il bundan qabaq tikilmiş evlərdir. Yəni, sözümün canı odur ki, bunların bu İngiltərə müasir dövləti ilə heç bir əlaqəsi yoxdur. Bəlkə də zaman maşınımız olsaydı, bir 70 il, 80 il buradan gəlib keçsin, əvvələ qayıtsaydı, yenə də bu evləri burada görə bilərdik. Qabaqda isə fermer evi var. Fermerin evi var və bildiyim qədər burada. Çünki mən burada olmuşam bir dəfə çoxlu atlar görmüşəm. Bu fermerin bəlkə də məşğuliyyəti atçılıqdır. Bir də yəqin ki, qoyunçuluqdur. Beləcə. Bu da fermerin evidir. Gözəl daş binadır. Burada da görsün, ağaçları necə gözəl kəsiblər ki, dekorativ stulda gözəl görünsün. Bu ağ güllərə deyilir snowdrops. Qar damcıları. Olduqca gözəl görünür. Görürsünüz, orada da şayədə göstərir. Buradan Great Eyton kəndinə 4 mayldır. Stokesley qəsəbəsinə isə 6 mayl. Bildiyim qədər 1 mayl 1600 metr olmalıdır. Görürsünüz, xoruz şəsləri də eşidir. Kimsə töyük saxlayır, töyük banlayıb. Yəqin ki, yumurtalayıb ona görə.
Bugün hava olduqca gözəldir. Hiss edirsən ki, bəli, artıq yaz gəlib və qapını döyüb. Beləcə izlərim, yoluma davam edirəm. Maraqlı bir şey görsəm, böyük məmnuniyyətlə sizinlə bölüşəcəm. Əzizlərim, çox təəssüf olsun ki, bu güllərin adını yenə deyirəm, Azərbaycan dilində bilmirəm. Ancaq bunlara burada deyilir snowdrops. Gör ətrafda nə qədər snowdropslar var. Bu güllər yazın gəlişini xəbər verən müjdəçilərdir. Və artıq bu güllər açılıbsa, o deməkdir ki, artıq yaz gəlir. Nə gözəldir ətrafda, nə qədər var. Elə qar dənələrini oxşuyurlar. Necə gözəldir. Və içində sarı güllər də var. Aa, balaca quşlar var. Düz olar bilmirəm nədir. Bilməm, bura şəxsi ərazidir. Gəzmək olar ya yox. Ancaq çox ümid edirəm ki, kamera orada olan quşları göstərə biləcək. Ah, beləcə. Bir də ətrafa nəzər salaq və mən yoluma davam edim. Görürsünüz, bu işarədə yazılıb Little Kildale. Yəni, bu yoldan sağa dönsəz, siz gedəcəksiniz Little Kildale kəndinə. Elə də böyük kənd deyil, yalnız bir neçə evlərdən ibarətdir. Biz gedirik Little Kildale kəndinə. Əzizlərim, gəlib Little Eton kəndinə çatdım və istəyirəm ki, yenə də bu kəndi sizlərə göstərə bilim. Birinci qarşımıza çıxan bu balaca poni at oldu. Ümumiyyətlə, ailələr var ki, burada öz uşaqları üçün poni atlar saxlayırlar ki, körpələr də at sürsünlər və körpəlikdən at sürməyi öyrənsinlər. Balaca ağatdır. Başı yeməyə qarışıb. Bu da Little Aiden kəndi. Daha doğrusu buna kənd deməzdim, deyərdim Hamlet. Çünki əvvəlki videomda da demişdim ki, bir neçə evlərdən ibarət olan yerlərə İngiltərədə Hamlet deyilir. Və burada bildiyim kimi cəmi bir neçə ev var. Bu yəqin ki, qaraj deyə də tövlədir. Ponilər üçün tövlə. Bu, həm ki, bu daşlara baxanda görürsən ki, bu evlər təzə tikilən evlər deyil. Kimsə bunu bura qoyub, düzü bilmirəm. Ah, bu vaxtlı bunda görürsünüz, ağac kəsiblərmiş. Burada cəmi cümləti var. 1, 2, 3, 4 ev. Həm ki, bu evlər bir-birinə birləşdiyi üçün bunlara deyirlər terraced houses. Cəmi cümləti burada 4 ailə yaşayır. Təsəvvürünüzə gətirsiniz, yayda önünün qabağında meşə var və bu meşədə ağaclar yarpaqlayır. Oh. Çox istərdim ki, kamera bu gözəl quşların səsini verə bilsin. Hər bir balaca bir cənnətiniz var. Evin arxası açıq tarla və uzaqda da balaca göllər görürəm. Təbii ki, o cür göllərin ətrafında mütləq vəhşi quşlar olacaqdır.
Qağaylar var, qarğalar görürəm, kəkliklər olur, ördəklər, vəhşi qazlar və bu cür gözəl quşların səsi. Görsəzlərim, burada da yazın gəlməsini xəbər verən nə qədər snowdropslar, qar damcıları və yaxud dənələri. Xahiş edirəm, əgər Azərbaycan dilində adını bilirsinizsə, mənə də deyin. Görsəzim, bu gördüyünüz bina fermerin evidir. Və bu da fermerin tarlası. İndi biz fermerin tarlasından gəzə-gəzə keçib gedəcəyik. Qoyunların hamısı dayanıb, başladılar bizə baxmağa. Ümumiyyətlə, İngiltərədə çobançılıq çox asandır. Çünki bizdəki kimi çoban lazım deyil heyvanları bir tərəfdən obsi tərəfə aparmağa. Bir sahəyə heyvanları sal, otdasın. Ot azaldı, başqa sahəyə sal. Və həm o heyvanların otladığı ərazi qoy dincəlsin, yenidən ot bitsin. Gəlin sizə bu fermerin buradan evini göstərim. Görsünüz, təzə bina deyil. Bəlkə də bu binanın 100 ildən artıq yaşı var. Düzdür, evin tavanı dəyişdirilib. Ancaq ev təzə ev deyil. Beləcə biz gedirik, necə deyərlər, irəli. İnandırım sizə, günəş adam o qədər gözəl rahatçılıq verir ki. Və bunun üçün təşəkkür edirəm Tanrıma, göylərə. Quzular görmək olmaz. Bunlar hamiliyə oxşuyur, üzr istəyirəm. Yəni ki, yəqin ki, bunların əksəriyyəti tezliklə quzu verəcək. Əzizlərim, çox maraqlı, həm də balaca bir tarixi yerə gəlib çatdım. Deməli, 1800-də 1868-ci illər arasında burada dəmir mədəni olub və bu ərazidə dəmir çıxarılıbmış. Və burada məlumat verilir ki, deməli 1800-cü ildə burada dəmir axtarılandı və dəmir tapılandı, belə qənaətə gəlib ki, gəliblər ki, haradasa 150 illik dəmir var. Ancaq çox təəssüflər olsun ki, 1865-ci ildə dəmir mədənində dəmir bitib və bu mədən 1865-ci ildən sonra bağlanıb. Görsünüz, burada quyudur. Belə çıxır ki, bu quyunun vasitəsilə dərinliklərə enib dəmir çıxardıblarmış. Görsünüz, quyunun üstünə belə bir dəmir örtük qoyublar. Üzünü deyim ki, mən heç bu dəmir örtüyün üstündən də yeriyib keçə bilmərəm. Bu da hansı bina olub burada? Yəni, balaca da olsa, az da olsa, hər hansı bir tarixi binadır bura. Yəqin ki, burada nə qədər insanlar işləyib vaxtı ilə və haradadır o insanlar. Görsəcizlər, bu da fermerin həyətidir. Töyüxləri var, itləri var, burada böyük bir tövləsi var. Bu da fermerin başqa tövləsidir. Hiss olunur ki, böyük bir qarajdır. Yəqin burada traktorlarını saxlayır. Bu da fermerin özü. Görsə, sizi İngiliz fermerindən də tanış elədim.
Peki çekmeyiz. Sence ben çok isterdim İngiltere'de fermer olup. Hem ağaçsan hem de nöker. Hem özün için ağaçsan hem de özün için nökersin. Bu da yakin ki hemen fermerin evidir. Bu da etrafta yaşayan insanlardır. Səsdən köydən uzaq, təbiətin qoynunda. İnandırım sizə, həmişə arzuladığım həyat olub. İndi biz bu yolla gedib yuxarı çıxacaq və qarşıda olduqca gözəl bir daş körpü var. Görsə əzizlərim, bu körpü budur. Daşın üstündə görsün nə qədər yosunlar var. İllərin yaratdığı yosunlar da burada. Nəmişliyin sayəsində və necə də gözəl görünür bu yosunlar. Mütləq bura yayda gələcəm, yağışlar yarpaqlayanda. Ətraf o qədər gözəl olacaq ki.